Gələcək illərdə əsas məqsədlərdən biri Qarabağın yenidən qurulması və bərpasıdır. Bunu jurnalistlər açıqlamasında Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov bildirdi. Xüsusilə də sakinlər son illərdə orada aktivdir. Son bəzi yəni artıq fəaliyyət olan yerlərdə öz fəaliyyətlərini qura bilirlər. Xüsusilə ictimai yaşayış sahəsində bir çox yerlərdə artıq öz işlərini qurublar və biz müraciətləri qəbul etməkdə davam edirik. Hansı sahibkar orada çalışmaq istəyir, yatırım eləmək istəyir, fəaliyyətini qurmaq istəyir. Biz o sahədə çalışırıq. Artıq bir neçə sahədə işlər gedir. Artıq sahibkarlar orada fəaliyyət göstərir. Qeyd etdiyim ki, ictimai yaşayış sahəsində və müraciətlər qəbul etməkdə davam edəcək. Ona görə əsas məqsədimiz ondan ibarət olacaq. Qeyd edək ki, sahibkarlığın regionlarda daha da inkişaf etdirilməsi ilə bağlı işlər davam etdirilir.